Magazin Plus reklamlardan sonra devam edir. Meyxana camiyası çalxalandı. Ne durup dalımcan danışırsa? Bura bax ne, özünüzü yığışdırın. Samirə Yusif kızı həmkarı Ataş Novxanını yıxıb sürüdü. Gözü belə əcdaha deyirdi. Miçə kimi vızıldayanlar mənim üçün miçəydi. Xanım meyxanacı həmkarını qınadı. Mən üzümə necə baxacaqsam? Ayıblar olsun sənə. İş olmasa onlardan utanın. Kəkəliyə kəkəliyə deyirsiniz ha. Bu mən, bu da siz, bu meydan, bu da şeytan. Gəlin, deyişik. Meyxanada dökülür, şahzadəyə, kraliçaya. Birazdan Magazin Plus'da. Bir stəkan çay rubrikasının bu dəfəki qonağı. Aktyor, tanınan, sevilən rejissor, müğənni, şair, aparıcı. Yəni bütün bunları birləşdiririk, olur Kənan Emin. Kənan, xoş gəlmişsən. Təqdimatda nə xoşuma gəlmədi? Çıxmağa yer axtarım. Aa, idmançını unutdum. Yo, idmançı da var. Salam, hər vaxtınız xeyir. Axırda adımı çəkməsəydin, elə bildim söhbət başqa adamdan gedir. Çünki o iki dənə dediyi şeyin mənlə yaxından uzaqdan əlaqəsi yoxdur. İki dənə şair, idmançı, müğənni. Yox, şairlik var. Şair deyiləm, o yazdığım sürəcə şair oluram. İdmançı, mənə görə idmançı idman nəticəsi verəndir. Hər idmanla məşğul olan idmançı demirlər da, ya həyat tərzi ola bilər. Müğənni Allah vermə, amma istəyərdim səsim olsun. Mənim əslində səsim olsaydı, çox müğənlər indi oxumağa utanardı. Vermədi, Allah vermədi. Amma mən bir şey toxunmaq istəyirəm. Deyirsən ki, mən bunlar heç biri deyiləm. Nə idmançı deyiləm, nə müğənni deyiləm, nə də şair deyiləm. Amma rol olaraq hamısına çəkilmişəm. Müğənni aktyordu da. Müğənni çəkilməmişəm, yox. Çəkilməmişəm hələ. Yəni bu 31 bölümlü serialda da heç 30. bir 30 bölümlü serialda da yoxdur belə bir səhnə ki, orada heç olmasa mikrofonu götürüb azad olsa zümzümə eləyəsən. Məncə var. Şövkət Ələkbərovanın rəhmətliyin bir mahnısına qulaq asıram və onu da orada zümzümə edirəm. O da montajda niyə qaldı? Sən demə uşaqlar rek verib çəkib. Mən bu ərəfədə özümü qapdırmışam mahnı, oxuyuram. Axırda asistent edir ki, çəkirik, amma o səhnə gözəl olduğu üçün çıxartmadım, qaldı orada. Deməli, oxumuşam. Oxumuşam da, amma yəni... Mənim təqdimatımda, hörməti tamaşaçılar, bir problem yoxdur. Kəman bəy özü boyuna aldı ki, elə bütün sahələrdən bir az... Sən demə müğənniymişəm. Sən demə müğənniymişsən. Dedin, mənim səsim olsaydı oxuyardım və çox müğənniləri... Bazarımı bağlayardım. Məqsəd bazarı bağlamaq deyil, ha? Yəni, görərdə ki, səs necə olur. Yox deyə, biz bu dəqiqə mövcud olmayan mövzu haqqında danışırıq. Şov biznes yoxdur, müğənni yoxdur, səs yoxdur. Şov biznes nə deməkdir mən onu ümumiyyətlə? Şovunu satırıq, olur biznes. Hansı şov? Müğənnin göstərdiyi şov. Tamam, o zaman mənim sənətimin adı nədir? Rejissor. Mən də göstərdiyimi satıram axı. Aktyorluğu, qabiliyyəti, bacarıqlı. O da bacarığını göstərdir, müğənnin öz bacarığını. Bir mənalı qəbul olunmur, yaxşı sənətini satır. Amma siz də şov biznesdəsiniz. Deməzdim. Və heç vaxt özümü şov biznes nümayəndəsi hesab eləməmişəm. Çünki mən öz işimi klip çəkmişəm uzun müddət 20 il. Yəni şov biznes nümayəndələrinə çəkmişsiniz klipi. Deməli, şov biznesdəsiniz. Yox, indi şov biznes nümayəndəsi yaşayan evin qaz pulunu gətirən adam şov biznes nümayəndəsi olmur ki, o da öz işini görür də, mən də öz işimi görmüşəm. Kənan, istedadlı aktyorsan ya istedadlı rejissor? Əslində, bu sualı sənə ünvanlayan insan səni necə görürsə, onun üçün osan. Yəni, siz məni istedadlı aktyor görürsünüz, yoxsa istedadlı rejissor görürsünüz. Siz bu sualı vermədən mənim haqqımda öz qərarınızı vermişsiniz beyninizdə. Mənim deməyim sizin üçün heç nəyə dəyişməyəcək. Yox, sizin görməyiniz, sizin özünüzü görməyiniz. Mən bilirsiniz niyə rejissor oldum, aktyor oldum. Mən əslində aktyor olmaq istəyirdim. Amma rejissor oldunuz. Rejissorların əlində qalmayayım deyə rejissor oldum. Mən filmə gəlməyimdə Elxan Cəfarovun əli olubdur. Dövlət sifarişi ilə polis rolunda oynamışam. Sonra Rövşən İsaqın Pərvanələrin rəqsi serialında oynamışam. Eldar Quliyevin filmində oynadım. Sonra baxdım ki, aktyor kimi məndən hamı istifadə edir, mənim özümdən başqa.
Bu mənə stimul verdi ki, deməli yəni adını çəkdiyim rejissorlar təcrübə və yaş baxımından məndən böyükdülər. Məndə nəsə bir işıq görürlər ki, bunu eləyirlər. Amma Türkiyədə savaşda çəkildikdən sonra baxdım ki, yox, elə bu sənət əslində ayrılmaz bir tərkib hər ikisi ayrılmazla. Kənan, setlərdə, kulislərdə belə söhbətlər gedir ki, elə adamlar var ki, məsələn, Fəryad xanım və yaxud da bəy, rejissora hansısa bir məbləğ müqabilində məni reklam elə, mən çəkilim, mən aktor olum. Amma bu aktorluqdan qəti xəbəri yoxdur ya aktrisalıqdan. Olub mu? Yəni, mən eşitdiyimə görə olub bir neçənə. Olub mu? Desəm, sosial şəbəkədən gələn, WhatsApp-a gələn SMS-ləri göstərsəm, ya, baxarsan ki, mənə o qədər təəccüblü gəlmədi, mən bu şeyi hər gün eşitirəm. Yox, sən çəkmirsən həmin adamı. Bax, belə bir şey deyim, hər bir insanın həyatı bir hekayədir. Bəlkə də sən axtardığın onda var. Elədir. Onu az da olsa ciddi al və axtarırsan, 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 biri deyir, sən onu ciddi almırsan, amma əslində axtardığın odur. Ona görə azacıq da olsa üzərindən keçib baxmalısan ki, bunda nəsə var, bunda nəsə var. Və az olmayıb dünya praktikasındakı məşhur olan insanları əvvəl ciddiyə almayıblar. Siz neçə ildir təcrübəsi, neçə ildir aparıcısınız? 20 il. 20 ildir. 20 ildir aparıcısınız və sizin 20 illik aparıcı təcrübəniz var. Bəli. 21 illik yoxdur ki? Yox. 22 illik də yoxdur. Deməli, təcrübə haradansa başlamalıdır da. Təcrübə haradansa başlamalıdır. Yəni, mən rejissor olmadan öncə mənim rejissorluq təcrübəm var idi. Yox idi, yavaş-yavaş. Sadəcə inanmaq lazımdır, şans vermək lazımdır. Ümumiyyətlə, dünya praktikasında da çox görmüşük ki, set aşqları, set sevgiləri var. Yəni, hal-hazırda bizə gələn çatan söhbətlərə görə sizin də setdə belə bir eşq var. Ona izin vermərəm. Yəni, mənim üçün setdə önəmli olan birinci mənim öz görmək istədiyim hissdir ki, mənim və ekranın vasitəsilə tamaşası görsün. Yəni, setdə Kənan sevgiyə izin vermir. Çəkilişdə başlayan sevgi montajda bitər. Montaj eləyib atasın, qutardı ki. Evliliyə qədər gedib çıxan vardı. Murad İsmail, Allah xoşbət eləsin, Ülviyyə xanımdan Vicdan Haqqı serialında ailə qurdular və işli övladları var, çox şükür Allahın böyüklüyü. Kənan, illər öncə Şahin Zəkizadə, dostum. Allah rəhmət eləsin. Dünən, çox yaxın bir dostum. Dünən notbookda videomuz var, ona baxıb, onunla bir yerdə oynamışdıq. Deyirəm uşaqlar, neçə idi ki dostluq edirik? Görəsən dostluğumuz əbəd edirmi? Bəzən hər şey həyatda istədiyimiz kimi olur. Bunu necə başa düşürüm? Necə işitdin? Elə. Sən də həmişə gecəm. Nəyəsə. O sənə setdə xahiş edir ki, üzünü qırxasan, prokuror obrazına çəkiləsən. Sən birinci yox deyirsən. Yəni, bunu sənə məcbur edən, verilən qanarar idi, yoxsa sizin dostluğunuz? Nə qanarar? Mən Savaşçı serialında oynadım. Mən neçə ildir üzümə lezva deyə bir şey vardı, onu vurmuram da. Yəni, istəmirəm də, yəni kompleksim var. Orada belə bacarmadılar mənə, Türkiyə kimi böyük ölkədə. Amma rəhmətli Şahinə yox deyə bilmədim. Bizi bir-birimizə bağlayan çox dəyərlər vardı, çox şeylər vardı. O da kino sevdalısıydı, o da Azərbaycan film sevdalısıydı, o da böyük planları vardı. Çox təəssüf ki, həyata keçirə bilmədi, ömür vəfa etmədi. Amma nə yaxşı ki, Şahinin adı gələndə üzümüz gülə bilir. Yaxşı şeylər xatırlayırıq onun haqqında. Çəkdiyi kliplər var. Sən möhkəmə dost olmuşuq. Dost olmuşuq biz, Allah rəhmət eləsin, hayf. Amma gözəl rol alınmışdı. Məni çəkmişdi. Tam şəkildə elə rol üstünüzə biçilmişdir. Düzdür. Mən istəyirəm, sən mənə düzgün başa düşəsən. Mən indi üç yol qarşısındayım. Sən olan keçmiş hislərim, dostluq və qanım. Çox bəyənildi, çox sevildi. Türkan ya Türkanə xanım oxuyurdu. O şey, ummahım. Layihə rəhbəri də elə bizim Magazin Plus-un layihə rəhbəri Səbinə xanım Rəcəbli idi. Çox salam gözəl, göndəririk çox, buradan. Elə buradan salamlayırıq Səbinə xanımı. Yəni, uzun o illərə illər döndüm. Keçib üstündən. 14-15 il. Vay, vay, vay. 14-15 il. Dünən Xoşqadam xanımın verilişində Nadir Qafarzadə deyir ki, 20 il bundan qabaq Flora ilə mənə klip çəkmişsin. O günü mən dünən kimi xatırlayıram. Nə paltar giymişdim, onu da xatırlayıram. Nə parfum istifadə eləmişdim, onu da xatırlayıram. İllər şişt, belə uçur gedir. Bən bir təşir. Göz qırpımında. O setdən yadınızda qalan nəsə? Hansı set? O Şahin Zəkizadənin
rejissor oldu. Biz orada 4-5 gün çəkiliş elədik. Bizim bir şəklimiz də var. O həbs, reşotka deyirlər də. Barmaqların o tərəfində, mən bu tərəfində başımızı bir-birinə dayamışıq. O şəkili sonra köhnə bir jurnal var idi. ICL Plus'uydu deyəsən, orada paylaşmışdılar. Yazmışdılar, iki qoçun başı bir qazanda. Ha. O, mənim çox xoşuma gəlmişdi. Nəl məlçayın? Çox tez itirdik. Vaxtsız getdi. Çox vaxtsız. Hətta o qədər həyat dolu yaşamağa inanırdı ki, düzəlmişdi bir ara, xəstəxanadan çıxanda çox sevinmişdi. Allah rəhmət eləsin. Amin. Hayır. Kənan, niyə hər zaman agresiv, əsəbi, stresli rollar? Niyə? Bax, sənətkar nə vaxt üzülür? Var layiq olduğun yer, var aid olduğun yer. Yani biz Azərbaycanlıyıq, vətənimizi sevirik. Bizim aid olduğumuz yer buradır. Amma layiq olduğumuz dərəcədə sənətimizlə məşğul ola bilmirik. Müğənni Cəlal Abbasov sevənlərinin qarşısında yeni solo konsert proqramı ilə çıxış etdi. Heydər Əliyev Sarayında keçirilən konsert proqramından özəl və rəngarəng görüntülər Magazin Plus-da. Heydər Əliyev Sarayında tanınmış ifaçı Cəlal Abbasovun solo konserti keçirildi. Biz konsertleri yaradırıq ki, insanlar gəlsinlər, zövq alsınlar. Mən musiqiçiyəm, mən müğənniyəm və bugünkü gündə mənim öz dinləyicim var. Mən dinləyicimlə görüşmək istəyirəm. Bu konsert illər bundan qabaq və yeni mahnılarım, çoxdan yazılan mahnılar elə var idi ki, mən bunu ifa eləmirdim. Və bugünkü gündə mən bu konsertdə öz repertuarımdan çıxış edəcəyəm və yeni repertuar, həm də köhnə repertuar, demək olar ki, 20 il ərzində yazılığı mahnılar bu günləri səslənəcək. Mənim özümə də maraqlıdır ki, bu gün nələr oxuyacaq. Çünki axır vaxtlarda oyuna biraz o qədər də çox işləmirik, amma ki, ara sıra işləyirik oyuna son vaxtlar. Amma deyərim ki, keçmişdən əvvəlki vaxtlarından, Bakıda yəni ki, gələndən o vaxtı, 15-21 bundan qabaq, Cəlalla çox işləmişik biz, çoxlu mahnılar işləmişik. Mən gəlmişəm ki, dostum, qardaşım Cəlal Abbasovu dəstəkləməyə. Bu günlə inşallah mənim də musiqim ifa olunacaq zalda. Cəlal ümumiyyətlə çox gözəl ifaçıdır və dost hesab edirəm onu bu cəmiyyədə, ona görə dəvət etdiyi an düşündüm ki, nə olur olsun gələcəm, bugün buradayım, yanındayım və ona böyük-böyük uğurlar arzu edirəm. Magazin Plus reklamlardan sonra davam edəcək.